Bugün Yeni Klinika Publik Hüquqi Şəxsinin sabiq direktoru Pərviz Abbasov, onun işçiləri Qalib Nəcəfov, Vüsalə Əliyeva, Əvəz Hüseynov və Samir Mirzəyevin cinayətçi üzrə məhkəmə prosesi başlayıb. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Əfqan Hacıyevin sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslərin anket məlumatları dəqiqləşdirilib. Pərviz Abbasovun vəkili vəsadətlə çıxış edərək müvəkkili barəsində seçilmiş həbs qəti imkan tədbirini ləğv edilərək onun ev dustaqlığına buraxılmasını istəyib. Təqsirləndirilən şəxsin digər vəkili də vəsadətlə çıxış edərək iş üzrə bəzi sənədlərin sübutlar siyahısından çıxarılmasını xahiş edib. Pərviz Abbasov vəsadətlərin təmin edilməsini istəyib. 4 aylı ailə üzvlərimi görmürəm. Xahiş edirəm, mənim ailə üzvlərimlə görüşmə şərait yaradasız deyə o bildirib. Amma vəsadət təmin edilməyib. İş üzrə təqsirləndirilən şəxslər Qalib Nəcəfov, Əvəz Hüseynov və Samir Mirzəyevin barəsində olan polis nəzarətində olma qəti imkan tədbiri dəyişdirilib və barələrində həbs qəti imkan tədbiri seçilib. Həmin şəxslər məhkəmə zalında həbs edilib. Vüsalə Əliyeva barəsindəki polis nəzarətində olma qəti imkan tədbiri isə qüvvədə saxlanılıb. Məhkəmə baxışı avqustun 10-una təyin edilib. Qeyd edək ki, aparılmış istintaq əməliyyat tədbirləri ilə Pərviz Abbasovun həmin vəzifədə işləyərkən Qalib Nəcəfov, Vüsalə Əliyeva, Əvəz Hüseynov və Samir Mirzəyevin köməkliyi ilə COVID-19 xəstəliyindən əziyyət çəkən ayrı-ayrı şəxslərin stasionar qaydada müalicə olunmalarının təmin olunması məqsədi ilə rəhbərlik etdiyi tibb müəssisəsinə yerləşdirilməsi müqabilində onların yaxınlarından hər bir xəstə üçün 3000 və 4500 manat məbləğində pul vəsaiti alaraq aralarında bölüb şəxsi ehtiyaclarına sərf etmələrinə əsaslı şübhələr müəyyən edilib. İş üzrə toplanmış kifayət qədər sübutlar əsasında Pərviz Abbasov və digərlərinə müvafiq olaraq Cinayət Məcəlləsinin 311.3.2 rüşvət alma təkrar törədildikdə və 32.5 311.3.2 təkrar rüşvət almaya köməkli yetmə maddələri ilə yekun itham elan edilib.